Salam, hər vaxtınız xeyir olsun kanal izləyicilərimiz. Yeni bir mənzil gəlmişik çəkməyə. Xırdalan şəhərinin tam mərkəzində, icra hakimiyyətinə yaxın. 3 otaqlı bir mənzil təqdim edirəm. Gözəl bir mənzildir. Onun sahəsi 85 kvadratdır. Bura foyesidir, görürsünüz. Burada sanitar qovşağıdır. Burada belə bir mətbəxi var. Mətbəxin qarşı tərəfi balkondur. Burada belə bir yataq otağı var. 3 otağa PDK olunmuş bir mənzildir. Burada bir başqa otaqdır. İcra hakimiyyətinə yaxın, çox gözəl bir yerdə, 2-ci mərtəbədə yerləşir. Burada isə belə bir yataq otağı var. Gördüyünüz bu əşyalar qalır evdə. Bu evin qiyməti 105 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər. Sağ olun.